Uşaqları hətta dolu şəkildə buraxıb getdilər. Uşaqları dolu sinkdədir. 200-dür. Sinkdə. 200-dür sinkdə bunlar. 200-dür idi, ha? Bəli. Mən başçı Şeydayev Yaqub, İlham oğlu. Bu düşmənin gördüyünüz burada yerdə olan silah sursatı hamısını biz bugün səhər-səhər gətirdik. Meyitlərlə bir yerdə bunların sursatın. Gördüyünüz qumbar atanları hamısını leşləyəcəm qoyub gediblər, qaçıblar. F1L qumbaralarıdır, 7.62-lərdir, 60'lıq min atanlardır, qumbar atan mərmiləridir. Hamısı bunun içindədir. Ehtiyatlar. Gözdür. Hamısı qumbar atan mərmiləridir. Rabitə vasitələridir hamısı. Buradadır gördüyünüz kimi.